Dövlət başçısı Slovakiyanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Milan Lajçakın da etimadnaməsini qəbul edib. Söhbət zamanı Prezident İlham Əliyev əməkdaşlığın yeni sahələrinin müəyyənləşdirilməsinin zəruriliyini qeyd edib. Əvvəllər müzakirə edilən məsələlərin həyata keçiriləcəyinə ümid var olduğunu deyib. Dövlət başçısı eyni zamanda Slovakiya şirkətlərinin işğaldan azad olunmuş ərazilərimizdə aparılan bərpa və yenidən qurma işlərində iştirakdan marağını da bildirib. Səfir Milan Lajçak əlaqələrin daha da möhkəmləndirilməsi üçün səylərini əsirgəməyəcəyini deyib.